Canımı çok gödəydi. Ayağımı çöldə qalır. Only you can do make all this world seem right. Yorğanımız ayağımız boydu. Bəli, ayağımız nə boydadır, yorğanımız o boydur. Nə mənadır? Qismimizdə imkana görə də. Nə qədər imkanımız var, yorğanımız da o boydanadır. Həm yorğanın boyundan da bəlli olduğu kimi ayağı uzun yani. Ne kadar? Ne kadar? 1.97 mesela. Siz özünüz ne kadar? Efendim? Siz özünüz 1.90'sınız. 1.97. Yorgan 1.90. Yorgan da 2-3 metre atar. Ayağı yorganları uzat. Yani ki bugünü kazandığı var karnı yok. Ne boy dedi yorganımız? Benim yorganım özüme geldi. 1.60 var. 1.60? 1.72 boyumdu. Gülüp gülmədiyin şeye burnunu soxma, yorğanın ayağına göre azad deyirlər. Təxmini 1.50 var yorğanımız? 1.50 var yorğanımız. Yorğanı? Yox, uzundur. Ne kadardır? Yorğan ölçülərlə olur da. Karavat boyda. Öyle öz pazarıma gel. Pazarıma uyumda. Başka söyleniz ola bilər. 1.60 var. Ne bileyim valla. Bilmiyorum 1.60. 1.85 boyum deyilir, 1.60'da yaşın olsun o olabilir. Öz razmenimdə. Yorğanımız özümüzə görə. Özümüzə görə. Ayaq çöldə qalır yoxsa? Yox. Öz razmenimdə. Ayaq qalır çöldə? Yox. Sağ ol. Təxmini nə qədər olar? 1.50. 1.50 olar. Ayağım qədər. Ayağımı görə. Nə bilim mi? 2 metrə var. Yorğan. Yox, 2 metrə. 2 metrədən olar ha. Hər halda özümdən öz boyum boyda olmalıdır. Yorğanıma görə deyəndə ayağın uzunluğu ilə ölçsən o yorğanı. Ayağın nə boydarsa deyir. Elə dün hərəkətə bax ki, nə ayağı yorğanıma görə. 1.50 var. Mənim ayağım. Ayağın nə bir əli? Yorğan 1.50 var. Hə, ola. Yorğanımız ayağımızdan uzundur. Boyumuz 1.60'dırsa 3 metre var. Yəqin ki. Elə yaxın boyda var. Hamıdan yaxşı. Əsasən kitab oxumağam. Hamıdan yaxşı sizə. Yox da ümumiyyətlə yenə də marağındayam. Nə qədər kitab oxuyursunuz aya? Mən bədii kitablar çox oxuyuram. Aya nə qədər oxuyursunuz? Yo, yalan deyə, mən sayımdım. Axır zəvansını oxumusun? Axırın səfərə Cəfər Cabbarın əsərini oxumuşam. Məktəbdə? Yox. Belən özüm üçün mütaliə edirəm. Amma çox çətin sual oldu. Nəyə məsəlsən? Hamıdan yaxşı mən bacarıram. Elə belə deyək də, öz içimdən gələn şeir yazmağa hamıdan yaxşı olmasın, amma biraz bacarıram da. Dilin deyin. Öz şeirimi. De niyə gətirdin məni dünyaya? Gətirdin ki dünya məni danlaya. İstəmirəm kimsə məni qınaya. Əzəl soyuğunda donuram ana. Dünən qəbrin üstə gəlmişdim yenə. Mən rəsminə baxdım, rəsmin sənə. Sual verə-verə yenə də sənə. Əzəl soyuğunda donuram ana. Qəbrinin üstünə qoyduğum bu gül bəlkə də sonuncu olacaq ana. Bəlkə də az qalıb bir ikicə gün məzarım yanında olacaq ana. Belə bir şey. Sevgidən nə var? Valla sevgidən uzun dərədir, özüm də donuram. Hamıdan yaxşı açığı. Mən valla, belə idman zadı bacaram. Neynisi üstündən idman? Qaydası döyüşdür. Hamıdan yaxşı siz də varsınız. Hey, hamıdan yaxşı olmanın nə yəqin ki. Amma belə nəyi yaxşı bacararsın? Yəni belə... Jim vurmaq. Burda siz jim vurun. Yox, yəni ki, demirəm göstərin. Yəni nəyi bacararsın? Belə idman bacaram da, yəni dedim. Hamıdan yaxşı jim vurursun. Hamıdan yaxşı jim vurun, məsəl üçün. Məndə. Hansı yemək siz hamıdan yaxşı hazır? Hamısından yaxşı aşı. Milli yeməyimizdir. Siz də? Düşbərəni. Fotonu. Fotonu. Nəyi, hər şeyi. Nəyi? İdman barəsində hər şeyi. İdman barəsində. Hamıdan yaxşı jim vurursun. O vururam. Hansı idmandır?
Belə aslında məşğul olduğum idmana güləşdi. Yəni belə başqa idmana məsələn bilyard oynaya bilirəm, tenisdir, futboldur. Yəni bunlar bundan yaxşı sən oynayırsan yoxsa güləşi yoxsa tenisi? Əslində əvvəldə güləşi. Hamdan yaxşı sən güləşsən. Yox, hamdan yaxşı yox. Hamdan yaxşı. Jim eləməyə. Neçə dənə? 50 dənə. Hamdan yaxşıdır. Mən dostlarımdan yaxşıyam. Yəni pensionerim heç nə bacarmır. Sən yaxşı qəşəng 5 dənə 6 dənə dönər zat yeyirik də. Biz yeyən uşaqlarıq. Analığımı, qadınlığımı, evdə xanım olmağımı. Mən hər bir şey hazırlayıram. Mənim öz filmimi Blue'dan da var. Hansıdır? Onu necə deyim? Yəni mən göbələklə belə bir şey yaradıram ki, o qəşəngliyi verəm. Çətin onu kimsə eləyə bilər. Mən heç nə yaxşı bacarmıram. Hamısı orta. Mən biznesə başlayıram. Pulu hamdan yaxşısız qazanırsınız yoxsa? Yox. Yox. O da orta. Afsan foy. İnə zərbəz. Not a single word. Not a single word. Came yesterday night. Not a single word. Salam. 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 That's Arabic. Which word? Çox sağ ol. Thank you. Kuhal i pahlavu. Всё. Çox çox sağ ol. Necəsən? Salam. No, what else? I know more Ruski. They taught me Ruski more. Ne ne ne? No. Necəsən only? Turistə öyrətdiyiniz hansı söz? Yaxşı öyrətmir. Siz xam. Xoş gəlmisiniz. Yaxşı. Yaxşısan. Yaxşısan. Yaxşıyam. Yaxşı. Neçədir? O sözü. Hə, neçədir sözü? Neçədir və təbii ki, salam, sağ ol. Ən əsas. Neçədir məsələsi olan, necə kömək edə bilər? Çünki bilirsiniz, bizdə biznes inkişaf eləyir. Yəni ən əsas da ki, bu dükanlarda satış çox turistlər bizə gəlir alış-verişə. Ən əsas lazım olan sözlərin biri. Neçədir sözü? Pullu sözdür. Neçədir və aşağı yeri var. Ən əsas məncə olan. Pullu sözlərdir. Bəli, bəli, pullu sözlər. Bizə bizə lazım olan ən çox oldu. Vətən sözünü. Əsas hər şeyin münasibət, belə ünsiyyət salamdan başlayır. Məncə əsas salamı bilsə, hər şey yaxşı gedəcək. Salam, salam və gülüş. Gülmək, Azərbaycan dilində gülmək. Qısardı get. Deyim də, məsəl üçün salam. Salam sözünü öyrədərdim. Düzgündür artı. Düzgündür, düzgündür. O sizin istəyiniz nədir? Yo, mənim fikrimcə salam sözü. Sonra? Salam, necəsən? Belə və yaxud insanın əhval ruhiyyəsini bilmək üçün də, yəni bir sözlə. Yəni salam əleyküm, necəsən? Nə var, nə yox? Və salam. Salam Murad. Gəl bizim bu gözəl vətənə bax. Turist onu deməlidir. Bəli. Salam. İlk növbədə salam əleyküm sözünü öyrədərdim. Və Bakı çox gözəldir sözünü öyrədərdim. Desin bütün gün özü. Hə, desin. Elə salam aleykum desin. Elə kim gördü desin ki, Bakı gözəl şəhərdir. Əksərən bizdə söyüşə öyrədirlər yəni turistə ilk öncə. Bir də məşhur o sözlərimiz aşıqsad belə məsələləri. Yəni, bizdə də olub, biz də elə öyrətmişik. Yəni mən durum burada başqa. Sözlər öyrədirsən. O vaxtı bir neçə əl qabaq idi, o aşt moddaydı. Vot deyən kimi aşt, aşt öyrənmişlər, onlar da bizə deyirdilər. Sağ ol, salam, sabahın xeyir, axşamın xeyir. Belə bir sözlər lazımdır. Neçiyədir? 1, 2, 3, 4, 5. 100. 100 də, 100, 100. 100, 200. Azərbaycanın adını düz demək. Çünki bizim öz azərbaycanlılarımız Azərbaycan adını düz deyə bilmirlər. Necə? Biri Azərbaycan deyir, biri Azərbaycan deyir. Amma əslində təmiz Azərbaycan. Dadlı neymi olar yağın ki? Başqa nə maraqlı ola bilər turistə? Bir də ki... Center, mərkəz ardadır. Xatyabıtaq. Nəyəsə? Yaxşı şeylər öyrətmək lazım, çünki ola bilər ki, o mənasını bilməz. Sonra başqa bir Azərbaycanın o sözü desə müəyyən problemlə yaradır. Qan düşər. Olmuşam ona görə deyəm.